Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. EFS Akademiyadan hər birinizə sevgilər. Bugün artıq 15-ci sınavın izahına baxmış olacaq. Suallara yaxşı-yaxşı baxırsınız. Həm birinci hissəsini, həm ikinci hissəsini izləyirsiniz. Bilmədiklərinizi öyrənirsiniz, bildiklərinizi isə təkrarlamış olursunuz. Baxaq suallarımıza. 51-ci sualdan başlayırıq ta 75-ə qədər. Deyir ki, jurnalların 4-də biri 5 manatdan, qalan jurnalların biri 7 manatdan satıldıqda ümumi satışdan 260 manat əldə olunmuşdur. Neçə jurnal satılmışdır? İlk öncə biz bilməliyik ki, bizim jurnal sayını bilmirik və onu nə ilə ifadə etməliyik? X ilə ifadə etməliyik. Jurnalların 4-də biri, yəni X dənə jurnalım var. Onun 4-də biri nə deməkdir? Yəni 4-də 1X deməkdir. 4-də 1X 5 manatdan satılır. Yazıram vurulsun 5. Qalan jurnalların biri 7 manatdan satılır. Qalan jurnalları necə tapıram? Əgər bu X-in 4-də 1-i gedibsə, nə qədər qalıbdır? 4-də 3 hissəsi qalıbdır da. Bu da 1-dir. Yəni 1-i də 4-də 4 formasında yaza bilərsiniz. 4-də 4-dən 4-də 1 çıxanda 4-də 3 qalır. Deməli, gedən hissə 4-də 1 idi. Qalan hissə də 4-də 3 X olduğuna görə bunu da vururuq 7-yə. Çünki 4-də 1-ni 5 manatdan qalanını, yəni 4-də 3-ünü isə 7 manatdan satanda ümumi satışdan 260 manat əldə olunub. Ümumi satış deyirsə, mən bunları nə etməliyəm? Cəmləməliyəm. 4-də 1x vurulsun 5, üstə gələk. 4-də 3x vurulsun 7, bərabərdir 260-a. Bu eləyir nə? 4-də 5x, üstə gələk 21x, bərabərdir 260-a. 26x bərabərdir 260 vurulsun 4-ə. X də bərabərdir 260 vurulsun 4 bölünsün 26-ya. 26 ilə 26 getdi. Burada qaldı 10. Vurdum 4 elədi 40. Cavabımız olacaq nə? 51-də B variantı. Deməli 40 dənə jurnal satmışdı. Həqiqətən o 40 jurnalın 4-də 1-ini, yəni 10 dənəsini 5 manatdan satın. Yerdə qalanlarını isə 7 manatdan satın. Cəm 260 edəcək. 10 dənəsini 5 manatdan satanda 50 manat eləyir. Yerdə qalan 30 dənəsini də 7 manatdan satanda 210 manat pul edir. 50 ilə 210-un cəmi neçə elədi? 260. Onu da sübut eləmiş oldu. Gəldik 52-ci suala. Cədvəllər mövzusuna aid bir sualdır. Orada yazılanları kənara çıxartmamız lazımdır. Onu həmişə demişik. Yəni B vurulsun A. Evet, buradan başlayaq. A vurulsun C bərabər 117. A vurulsun C bərabər 117-yə. Daha sonra B vurulsun A. Yəni ki, A vurulsun B bərabərdir 156-ya. Nəhayət CB hasılı isə, yəni BC hasılı isə neçəyə bərabərdir? 108-ə bərabərdir. Bundan sonra biz burada istədiyiniz ədədə də baxa bilərsiniz. Təbii ki, 156-ya da, 108-ə də, 117 mən götürürəm. 117-ni sadə vuruqlara ayırsam, 3-ə bölürəm 39, 3-ə bölürəm 13, 13-ə bölürəm 1. Yəni A vuraq C hasılı 117 alır. Yəni dediyim kimi bunu 156-da götürə bilərsiniz, 108-də götürə bilərsiniz. Sadəcə 117-yi götürəndə sadə vuruqların sayı o qədər də çox olmur, rahat tapılır. O baxımdan həmişə onu tapın. 156 2-yə bölünəcək, o 2-yə bölünəcək, 2-yə bölünə-bölünə gəlir. Yəni bir xeyli rəqəmlər alınır, ədədlər alınır. 108 də elə həmçinin 2-yə bölünür, sonra 2-yə bölünür, sonra 3-yə bölünür, bu formada gedir. Ona görə çalışın ki, sadə vuruqların sayı az olan ədədi seçəsiniz. Ordakı baxanda görsənir də təxminən. 2-yə bölünən ədədlərdə çox olur. 2-yə bölünə-bölünə gedənlərdə. Deməli, bunu 117-yi 3-ə böldük, 39 elədi, 3-ə böldük, 13 elədi, 13-ə böldüm, 1 elədi. Yəni bunu 3 vurulsun, 3 vurulsun, 13 formasına yaza bilərəm. Amma mənim 2 dənə rəqəmim olduğuna görə mən bunu necə yazacağam? 3-3-ə vurub 9 yazacağam. Yəni 9 vurulsun, 13 formasında yazmış olacağam. 9 vurulsun, 13-ü yerləşdirəndə A9-dur yoxsa C9-dur onu bilmək üçün yoxlamaq lazımdır. Tez baxırsınız ki, mən vuruqlarım içərisində A həm 117 hasilində var, həm də 156 hasilində var. 156-nı görün 13-ə bölmək olurmu? Bəli, 156-nı 13-ə bölmək olur. Bəs yaxşı, 156-nı 9-a bölmək olurmu? Xeyr. Niyə bunu yoxlayırıq? Çünki A-nın yerinə 9 yoxsa 13 qiyməti qoymalıyam, onu yoxlayıram. Tez aşağıda etsən gözüm dəyir. Gözüm dəyir, o mənada yox da. Gözüm sataşırana və 9 ilə 13 qiymətini yerləşdirməyə çalışsam. Onda 13 qiymətini bura qoyuram, 13 qiymətini. Çünki 9-u qoysam, 9 156-ya bölünən bir ədəd deyil, 9-u nəyəsə vuranda 156 eləmir. 13-ü ora qoydum. Deməli, C-nin qiyməti neçə olacaq? C-nin qiyməti tapmışıq 9 olacaq. C-nin qiyməti 9 olacaq. Və B-nin qiyməti isə 12 olacaq. Çünki 13-ü 12-ə vuranda 156 eləyir. Burada da yenə 12 olmuş olacaq. Deməli,
birinci mərhələdə, birinci həmlədə nə edirik? 117 sadə vurğular ayırıq. Sadə vurğular ayırıqdan sonra 9-dan 13 formasında 2 dənə rəqəm, ədəd tapdım. O ədədləri də yerləşdirmə baxımından müqayisəli yerləşdirməliyəm ki, çünki bu vurğular həm 117 hasilində, həm 156 hasilində var. O da 13'ü yerləşdirmək mümkün oldu və hasillərin hamısı yerindədir. Yoxlaya bilərsiniz. 12, 9'a vuranda 90, 108, 13, 12, 156, bəli, qaydasındadır. A oldu 13, B oldu 12, C oldu 9. Cəmlədim, elədi 25, 34. Yəni A variantı. Keçdik 53-cü suala. A və C tək ədədlərdirsə, B də cüt rəqəmdir. Həh, A və C tək, B isə cüt rəqəmdir. A kiçikdir, B kiçikdir, C şərtini ödəyən neçə 3 rəqəmli A, B, C ədədi yazmaq olar? Buradan bir qeyd yaradaq. Qarışmasın yazılardan rahat şəkildə görək. Bu şərti ödəyənləri yazmaq üçün yazın bir dənə bura. A kiçikdir, B kiçikdir, C şərtini ödəmək üçün. Baxın, A və C tək ədəddir, düzdür. A-ya bir dəfə bir qiyməti verib, B və C-nin digər qiymətlərini yoxlamalısınız. Məsəl üçün, A-ya 1 verərəm, B-yə 2 verərəm, C-yə də 3 verərəm. Və yaxud təzədən yenə A-ya 1 verərəm, B-yə 2 qalar, burada 5 olar. Çünki tək ədədlərdə axı A və C. Yenə burada 1 olar, kiçikdir 2-dən, kiçikdir 7-dən. Yenə 1, kiçikdir 2-dən, kiçikdir neçədən? 9-dan. Artıq 1 ilə başlayıb, 2 ilə davam edib, yəni bunlardan başqa ədəd yaza bilmərəm. Bunu qutardısa, sonra yenə təzənə keçirsiniz başqa hissəyə. Yəni 1, kiçikdir 4-dən, kiçikdir nədən? Tək rəqəm lazımdır axı 5-dən. Sonra 1, kiçikdir 4-dən, kiçikdir 7-dən. Təzədən 1, kiçikdir 4-dən, kiçikdir 9-dan. Bu dəfə 4 rəqəmin yazanda bu şərtlər meydana çıxmış olur. Daha sonra bundan başqa, yəni 4-ü buradan çıxdı, 3-ü buradan çıxdı, geçsə azalacaqdır. Görün, 1, kiçikdir 6-dan, kiçikdir 7-dən. Yəni 1, kiçikdir 6-dan, kiçikdir 9-dan. Yəni sistemi qoruyub tez-tez yazmalısınız bunlar belə formada. İkisi də buradan çıxdı, görürsünüz, daha getdikcə azalır. Və ən sonuncusu da 1 kiçikdir 8 desəm, yəni cüt rəqəm də axı B kiçikdir 9. Bir dənə bu şərt qalmış olar. Bunlarla bitirəndən sonra, işimiz bitəndən sonra keçirik artıq C-nin digər qiymətinə. C 1 almışdı artıq, indi 3 qiymətini alsın. 3 kiçikdir, artıq 2 qiymətini bura qoya bilmirəm. Görürsünüz, 1 qiymət artıq burada aradan çıxdı. 3 kiçikdir 4-dən, kiçikdir 5-dən. 3 kiçikdir 4-dən, kiçikdir 7-dən. 3 kiçikdir 4-dən, kiçikdir 9-dan. Bu qiymətləri yaza bilərəm. Daha sonra 3 kiçikdir, yəni bundan başqa qiymət qalmadığına görə indi 4-ün yerinə 6 qoyacam. 3 kiçikdir 6-dan, o da kiçikdir 7-dən. Təzədən 3 kiçikdir 6-dan, o da kiçikdir 9-dan. 6 qiymətində qoyanda yalnız bu qiymət getdi, bu ikisi. Bir də 3 kiçikdir 8-dən, kiçikdir 9-dan şərti qalmış olur. Bunu da yazdıqsa, indi artıq A-nın digər qiymətini yoxlayacam, yəni A-nın 5 qiymətini yoxlayacam. Əgər A-ya 5 versəm, 5 kiçikdir, avtomatik 4 qiyməti artıq buradan yoxa çıxır 6-dan, o da kiçikdir 7-dən. Təzədən 5 kiçikdir 6-dan, o da kiçikdir 9-dan. Bu qiymətlər alındı. Bir də 5 ilə başlayanda 8 qoysam, 5 kiçikdir 8-dən, o da kiçikdir 9-dan. Bu qiymətləri yerləşdirdim. Daha sonra bir də tək rəqəmlərdən 7 qoya bilərəm. Çünki 9 qoya bilmərəm ki, A-nın yerinə 9 kiçikdir nədən? Heç nədən şərti ödəməyəcəkdir. Rəqəmlərdir çünki bunlar 7 kiçikdir 8-dən, o da kiçikdir 9-dan. Bax, sistemli şəkildə yazsaz, ən çox 1-də olur, sonra 3 qiyməti, sonra 4, daha doğrusu 3, 5 və 7 qiymətlərini qoyuruq və azala-azala gedir. Sonra da bunları saymaq lazım idi. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19 və 20. Deməli, 20 dənə ABC ədədi yazmaq olar. ABC ədədi deyərsən, yəni 123, 125, 127, 129, 145, 147, 389, 589, 789 kimi rəqəmləri yazmaq olardı bu şərtlər daxilində. Biraz 20 dənəsi çox gəlməsin sizə, rahat-rahat tez-tez yaza biləcəyiniz şeydir. Sadəcə bu tipli testləri yazanda birini o tərəfdən, birini bu tərəfdən yazmağa çalışmayın. Çünki aləm dəyər bir-birinə. Getdik 54-cü suala. Aşağıdakı diaqramda A, B, C, D, E, F, G, H idmançıları var. Qaçış üzrə keçirilən iki yarışda nəticələri zamanla göstərilib. Bizə istəyir ki, idmançıların neçə faizi birinci yarışda, baxın burada birinci yarışda,
ikinci yarışa nisbətən daha yaxşı nəticə göstərsinlər. Yəni birinci yarışın nəticələri daha yaxşı olsun. Siz bura bütün hərfləri də yaza bilərsiniz. Yəni birinci yarış, ikinci yarışda yaza bilərsiniz. Və yaxud da ki, yadınızda saxlayırsınızsa elə dairədə ala bilərsiniz. Kənara yazmağa gərək yoxdur, beyin qarışmasın. Elə birbaşa bir-bir müqayisə edin. A hərfindən başlamır, siz də başlayın A hərfindən. Baxıram A hərfi, belə deyək, A yarışçısı, A qaçışçısı 30 saniyə birinci yarışda qaçıbdır. 50 saniyə ikinci yarışda qaçıbdır. Deməli, mən bunu seçməliyim yoxsa seçməli deyiləm. Bir də yada saxlayın, ha, saniyədə 30 və 50 yazılıbsa, saniyə qaçış üzrə yəqin ki, ən az saniyə qaçan yaxşı nəticədir. Burada başqa bir şey deyil ki, xaldan, baldan söhbət getmir ki, deyəm ki, 50 nəticəsi yaxşıdır. Yox, qaçış yarışında aşağı nəticə daha yaxşı nəticə sayılır. Bir var deyəm ki, mən 10 saniyə qaçdım, bir də var deyəm 25 saniyə qaçdım. Hansı nəticə yaxşıdır? 10 saniyə qaçdığım nəticə yaxşıdır. Yəni bunu qarışdırmayın. Birinci yarışda ikinci yarışa nisbətən daha yaxşı nəticə göstərsin. Elə A-ya baxıram ki, A birinci yarışda 30, ikinci yarışda 50 saniyə qaçıb. Deməli, ikinci yarışa nisbətən birinci yarışda daha yaxşı nəticə əldə eləmişdi. Daha sonra bu A-nı seçdim. B yarışmasına baxıram. B, hani B, buradadır. Birinci yarışda 60 saniyə, ikinci yarışda isə 55 saniyə qaçıbdır. Birinci yarış, ikinci yarışdan yaxşı oldu, xeyir. Birinci də 60-a qaçmışdı indi, ikinci də daha yaxşılaşdırdı 5 saniyə nəticəsini. 55-ə qaçdı, bu da olmaz. B getdi, C-yə baxıram tez. 50, burada da 35. Yəni 51-ci 50, ikinci 35. İkinci də daha yaxşılaşdırıb, C-də olmaz. D-yə baxıram, birinci də 55, ikinci də 45. Bu da bura gətirəndə belə, ikinci də 45. Yenə ikinci nəticəsi yaxşıdır, D-də getdi. Y-yə baxıram, hani Y? Burada birinci 35 saniyə qaçıb, ikinci 40 saniyə qaçıb. Bəli, birinci nəticəsi ikincisindən yaxşıdır. Bizə də o lazım idi. F-ə baxıram. Daha sonra F hanı? Burada birinci 50 saniyə qaçmışdı, ikincisini 60 saniyə qaçıbdır. Bəli, yenə də birinci nəticəsi yaxşıdır. Burada F yazdım. Sonra G-yə baxaq. G birinci 40 saniyə qaçıb, sonra da 55 saniyə qaçıb. Bəli, G-dən bizə lazımdır. Çünki birinci nəticəsi yaxşıdır. E-yə baxıram. C-dən sonra nə gəlirdi? H-a baxıram. H birinci 45 saniyə qaçıb, ikincisində 40 saniyə qaçıb. Biz nə deyirdik? Birinci nəticəsi yaxşı olsun. Bunun birinci nəticəsi pisdir. İkincisi daha yaxşıdır. Bunu seçmirik. K-ya baxıram. K 45-də 45-də. İkisi də 45 saniyədir. Nəticəsi yaxşıdır bunun. Yox, bərabərsə bu ondan yaxşıdır deyə bilmərik axı. Deməli K-da bizə lazım deyil. L-ə baxıram. L-dəki 40 saniyə, öbürsü də 30 saniyə, ikinci də 30 saniyə qaçıb. Deməli ikinci yarışın nəticəsi daha yaxşıdır. Bu da olmaz. Deməli burada 1 2 3 4 5 6 7 8 9 10. 10 yarışmacının neçəsi 4 dənəsi 4 dənəsi. Bu idmançıların 4 dənəsi birinci yarışın nəticəsi ikinci yarışın nəticəsindən çoxdur. Onun neçə faizi 4-dür? Təbii ki, 40 faizi 4-dür. O da bərabər edir neçə? 4 edir də. Deməli, bizdə də soruşurdu ki, idmançıların neçə faizi birinci yarışda ikinci yarışa nisbətən daha yaxşı nəticə göstərmişdi? 40 faizi birinci yarışda ikinci yarışa nisbətən yaxşı nəticə göstərmişdi. Keçdik 55-ci suala. Aşağı operatorlardan mövzusuna aid bir sualdır. Məncə bu mövzuları artıq yetərincə mənimsəyibsiz. 56 və 39-un arasında 3 bucaq var. Gətirdim bura. 14 x 56-ya bərabərsə x-imiz 4-dür. 13 y 39-a bərabərsə y 3-dür. X-ə 4, y-ə 3 versəm 9, 4, 13 eləyir. Deməli bu mötərzdə mən 13 aldım. 10 və 81-i bura qoysam x-in qiyməti 2 olacaq. Y kvadrat 81 isə y də 9 olacaq. Bura qoyuram 2, burada qoyuram 9. 2 ilə 9-un cəmi 11, 2-də vurdum 22. Bu mötərzədən də 22 aldım. 13 ilə 22-nin cəmi isə verir bizə 35-i. Yəni D variantını 55-də. 56-cı sual cədvəllər mövzusuna aid bir sualdır. Bu tipli suallar yadınızdasa keçən dəfə də sınağımıza düşmüşdü. Keçən dəfəki bundan qat-qat çətin idi. Yəni orada sırf bir-birinə böyüklük-kiçikliyinə görə müqayisə edib tapırdıq. Amma burada bizə bir istiqamət verir. O istiqamət nədir? Yəni bir istiqamət vermişdi orada. Burada bir neçə istiqamət verir. Rahat tapılır yəni bu. Həmin dəqiqə baxıram nələrə. Eyni hərfdən eyni hərfi alan hissə böyük ehtimal olur burada. Nəyi demək istəyirəm? Baxın, S-ni S-yə vuranda S alır. Bu yalnız bir ədədə məxsusdur, elə o da 1-dir. Çünki 1-i 1-ə vuranda 1-ir. Başqa heç bir ədədə özünə vuranda özü eləmir. S-nin yerinə 1,
1 qoysam, bir dəfə 1 həqiqətən 1 vermiş olur. Senin qiyməti 1 olsa gətirirəm bura yazıram 1 1. Senin qiyməti 1 olanda 1 ilə 1-in cəmi neçə edir? 2. B-nin qiyməti 2 olur. B-nin qiyməti 2 olanda, B-nin qiyməti 2 olanda H-ın qiyməti 4 olur. H-ın qiyməti 4 olanda A-nın qiyməti 3 olur. A-nın qiyməti 3 olanda M-in qiyməti 6 olur. Sonra K-nın qiyməti 3 də gələk 2, 5 olur. 3 də gələk 1, 4 olur. Zaten 4 tapmışdıq. 2 ilə 3-ün cəmi 5. Sonra 2 ilə 1-in cəmi 3. Görürsünüz, həqiqətən yenə 1 ilə 2-nin cəmi 3. Hər şey tapıldı mı? Burada A-lar neçə oldu? 3. 3 dəfə 3-ün neçə eləyir? 9 eləyir. B neçə idi? 2. 3 dəfə 2 neçə eləyir? 6. Baxın, M burada da 6 oldu. Burada da 6 oldu. Hər şey qaydasındadır. Daha sonra B-yi B-yə vuranda 2-dir, düzdür? 2 2-yə vuranda neçə eləyir? 4 elədi. Bu formada gedir. Bizdən nəyə soruşur? K ilə M-i soruşur. K oldu 5, M də oldu 6. 5 ilə 6-nın cəmi də bizə neçəni vermiş olur? 11-i vermiş olur. Bax belə. Keçən dəfəkindən qat-qat asan bir sual. 57-ci sualda 500 nəfər tələbənin 32% alman, 49% isə ingilis dilində bilir. Bu dillərdən heç birini bilməyənlərin sayı ən çox neçə olar? Ən çox neçə olar deyərkən, siz bəlkə də 500-ün 32%-ni tapırsınız ayrı, 500-ün 49%-ni tapırsınız ayrı, cəmləyirsiniz və orada qalır 95 dənə tələbə. Bəli, bu minimumdur. Bizdən isə bu dillərdən heç birini bilməyən sayı ən çox neçə olar soruşur. Yəni, ən az soruşsaydı, bəli, 500-ün 32%-ni ayrı hesablayardıq, 500-ün 49%-ni ayrı hesablayardıq və nə qədər cəmləyib, bundan neçəsə cəmləyib, 500-dən çıxardıq. 500-dən cəmləyib çıxanda da bu ikisinin cəmi 405 edir. 95 dənə tələb qalır. Çünki cavablarda 95 yoxdur, normaldır. Çünki bu minimumdur. Amma maksimumunu hesablayanda düşünməlisiniz ki, bu 49%-in içərisində eyni zamanda alman dilini bilənlər də var. Yəni bu 500 nəfərin 49%-i ingilis dilində bilir deyirsə, deməli o 49%-in içərisində 32% də alman dilini bilənləri nəzərdə saxlamalısınız. Bizə maksimum deyir axı. Yəni bu tipli misallarda böyük faiz hansıdırsa, onu götürürsüz, balaca faiz, yəni kiçik faiz onun içərisində kimi qəbul edəcəksiniz. Yəni burada 49%-in içərisində həm ingilis dilini bilənlər, eyni zamanda həm ingilis, həm alman dilini bilənləri nəzərdə saxlamalısınız. Yəni bu 32%, bax bu 49%-un içərisindədir. Ona görə sadəcə 500-ün 49%-unu tapırsınız. Bu da bərabər edir neçə? 245, düzdür? 5-də 9, 45, 5 yazın, 4-də, bəli, 245. Deməli, bu 245 nəfər ingilis dilini bilir. Eyni zamanda ingilis və alman dillərini bilənlər də onun içərisindədir, o faizin içərisindədir. Bizə maksimum lazımdır. Ona görə mən bu 32-ni bunun içərisində aid eləmiş oldum. Sonra da 500-dən də 245 çıxırsız, eləyir neçə? 255. Deməli, ən çox bu dillərdən heç birini bilməyənlərin sayı 255 dənə olar. Məsələn, İspan dilini bilənlər də 255 dənə ola bilərdi. Minimum deyirəm, yenə deyirəm, minimum soruşsaydı, bunları ayrı-ayrı hesablayardıq. Yəni 32% yalnız alman, 49% yalnız ingilis kimi nəzərə alardıq. Amma burada 32-ni 49-un içərisinə qəbul elədik. 58-ci sualda aşağıdakı fərqli qəliblər verilmişdir. Onları üst-üstə qoyaraq müxtəlif şəkillər əldə olunur. Aşağıdakılardan hansı əldə olunan bu şəkillərdən biri deyil? Misal üçün A bəndinə baxıram. A bəndinə baxıram ki, bu hansı şəkillərin birləşməsinə əmələ gəlib? Birinci və üçüncü şəkillərin. Çünki bu xəttlər üçüncü şəklə məxsusdur. Baxın, bu xəttlər üçüncü şəklə məxsusdur. Eyni zamanda bu dörd tərəfdə qara yarım dairələr, bir də ortadakı dairə, nəyə aiddir? Bir aiddir. Bəli, yəni A bəndini 1 və üçüncü şəkillər üstə qoymaqla ala bilərəm. Və yaxud da ki, B bəndinə baxıram. B bəndində bu şəkil, ikinci şəkilin olsun. Yəni, bu xəttlər ikinci şəkilin olsun. Bu kənardakılar da deyərsiniz ki, qara nöqtəli yarım dairələr. Bunlar da nəyin olsun? A variantının, birinci şəkilin olsun. Bunu da qəbullandı. Bəs birinci şəkilin bu yumru ağ dairəsi hanı? Ağ dairəsi yoxdur. Yoxdursa, deməli, B variantıdır cavabımız. Şəkil bu ikisi, hansısa, hər hansısa ikisinin üst-üstə qoyulmasından alınmayıbdır. C bəndinə baxın. C bəndi ikinci şəkildən üçüncü şəkilin üst-üstə qoyulmasıdır. Kənarlarda 4 dənə qara, bir də X forması, X forması. Ortadakı da plus forması, plus forması. Hər şey qaydasındadır. 2 ilə 3. D variantı həm 1, həm 2, həm üçüncü şəkillərin birləşməsidir. X-lar 3-dəndir, bu qara yarım dairələr 1-dəndir, bu küncdəki qaralar və xəttlər isə ikinci şəkildəndir. Daha doğrusu plus forması ikinci şəkildəndir.
Niye bəndini necə düzəldərəm? Birinci şəkildən, ikinci şəkildən, bəli. Birinci şəkildən də, ikinci şəkildə üst-üstə qoysaz, Y variantını alarsınız. Amma B-ni heç cür ala bilmirik. 59-cu suala gəldik. Rebuslar mövzusuna ait bir sualdır. Əksərən bunlar necə olur? Məsəl üçün 16-nın 12-dən bir şey, 18-dən 13-dən bir şey eləyib, ya vurması, ya toplaması çıxıb alarsınız. Bunları vurub böləndə 9-dan 8-in hasil eləyə bilər, 9-dan 8-in cəmi eləyə bilər. Amma bu misalın bir üsulunu deyəcəm, yadda saxlayacaqsınız. Ortadan bölürsünüz bunları, ortadan bölürsünüz. Yuxarıdakıların cəmi, aşağıdakıların cəminə bərabər olmuş olur. 16, 13, 9 eləyir 38. 18, 8, 12 yenə eləyir 38. 26, 38, bəli. 12, 18, 12 eləyir 42. 30 yenə də burada 42 eləyir. Yəni yuxarının cəmi, aşağının cəminə bərabərdir qaydasıdır. 14, 6, 20, 29. Bura elədi 29. 11, 13, 24. Burada 5 olsa, yenə buranın cəmi 29 olardı. Cavabımız oldu A variantı. Gəldi 60-cı suala. Mətni məntiqi təhlil sualıdır. Adil, Babək, Cavid və Davuda məxsus göy, qara, yaşıl və ağ rəngli KLM-in markalı avtomobillər 1, 2, 3, 4 ilə nömrəlmiş cərgədə arxa-arxaya sıralanmışdır. Qeyd dəftərimizi yardıma çağıraq. Qeyd dəftəri yüzdü. Deməli, qeydi yaratdıq. Avtomobillər necə düzülüb deyir? 1, 2, 3, 4 formasına düzülüb. Sistemli qorumaq üçün bu hissədən adları yazacağım. Daha sonra buradan rəngləri yazacağım. Buradan da markalar yazacağım. Yəni siz də həmişə sistemliyi qoruyun. Bax, bura 4 dənə ad yazılacaq. 4 dənə rəng yazılacaq. Təbii ki, verilənləri. Burada da nə yazmış olacaq? Markalar yazmış olacaq. Rəngimizi də dəyişdirək, başlayaq. Deyir ki, Adilin avtomobili ağ rəngdədir. Adilin avtomobili ağ rəngdədir. Bu verir, amma hara yerləşdirəcəm bilmirəm ki. Adilin avtomobili nədir? Ağ rəngdədir. Bu geçsin. Üçüncü yerdəki avtomobil Cavidindir. Hə, artıq bura yaza bilərəm. Rahat-rahat kim? Cavid. Göy rəngli avtomobilin markası M-dir. Bura yazıram. Göy markalı avtomobil M-dir. Adilin avtomobilindən dərhal öndə yaşıl, dərhal arxasında isə N markalı avtomobil saxlanmışdır. Baxın, bu misalın qırılma nöqtəsi elə bax bu şərtdən keçirdi. İndiyə qədər hələ o qədər də şərtlər çox verilməmişdi. Cavidin maşını ağır etdi, onu qeyd edeyim, sonra yaddan çıxmasın. Hə, amma bu dördüncü şərtə görə biz elə insanların hansı düzülüşdə olduğunu tapmış olacaq. Fikir verin, deyir ki, Adilin avtomobilindən dərhal öndə, dərhal arxada. Deməli, bu avtomobili elə yerləşdirməliyəm ki, önü də boş olsun, arxası da boş olsun. Aydındır? Arxası boş olsun deyərkən, yəni arxasında boş olmaya da bilər. Elə bir vəziyyət olmalıdır ki, yəni arxasını da və qabağına da maşın yerləşdirə bilim. Nə demək istəyirəm? Misal üçün, Adilin avtomobilini dördüncü yerə yaza bilmərəm. Niyə yaza bilmərəm? Çünki Adili 4-də yazsam, deyir, dərhal öndə yaşıl. Tutaq ki, Cavid var idi, zaten onun da maşını yaşıl deyirdi, ağ idi. Bu səhv çıxır. Bir də yazır ki, Adil avtomobilinin dərhal arxasında, 4-ün arxasında hansı avtomobil var ki? 4-ün arxasında heç bir avtomobil olmadığına görə Adil 4-cü yerə yaza bilməz. Mən Adili 1-ci yerə də yaza bilmərəm. Niyə? Adilin avtomobilindən dərhal öndədir. Birdən öndə hansı rəqəm var ki? Yoxdur axı, burada heç nə yoxdur axı. Mən Adilin önünə nəsə yaza bilərəmmi? Xeyr, ona görə Adili 1-ə də yaza bilmirəm. 3-cü yerdə Cavid var. Adili gətirib bunun üzərinə yazası halım yoxdur ki? Yox, deməli 4-ə yazılmadı, 3-ə yazıla bilmədi, 1-ə yazılmadısa, Adilin yeri 100% haradır? 2-ci yerdir. Bax, bunu bu formada müqayisəni tapırıq. Məncə o qədər də çətin deyil, diqqətində olsaz. Deyir ki, avtomobil, Adilin avtomobilindən dərhal öndə yaşıl. Dərhal öndə yaşıldısa, deməli, birinci yerdə duranın maşını yaşıldır. Bunu qeyd edirəm. Və dərhal arxasında isə N markalı avtomobil saxlanmışdır. Dərhal arxasında kim var? Cavid. Ağ rəngli maşını var. Onun da markası nə olacaq? N. Bunu da müəyyənləşdirmiş olduqsa, indi keçək. Göy rəngli avtomobilin markası M-dir. Fikir verin. Göy rəngli avtomobilin markası M-dir deyir. Bundan sonra nə idi? Adilin maşını ağ rəng olduğunu vermişdi. Göy rəngli avtomobilin isə M markalı olduğunu deyir. Mən hara yerləşdirim? Göyü həm ikinci cərgəyə yaza bilərəm M markalı, həm də dördüncü yerə yaza bilərəm. Çünki oralar boşdur. İndi bizə deyir ki, göy rəngli avtomobilin kimə aid olduğunu dəqiqləşməsi üçün yuxarıdakılardan hansılar və yaxud da ki, hansı məlum olmalıdır? Yəni, göy avtomobilin kimə məxsus olmasını bilmək üçün hansı şərt lazımdır, deyir. Biz şərtlərimizin hamısını qeyd eləmişik burada. İndi oxuyuram. Deyir, ağ rəngli avtomobilin markası.
Ağ rəngli avtomobilin markası zaten N'dir. Tapmışıq da onu. Bunu versen olacaq, verməsən olacaq. Yəni mən bunu o şərti verməsə belə zaten tapmışdım. Çünki Adilin arxasında, Adilin dərhal arxasında N markalı avtomobildir. Arxası da 3'dür, üstə də budur da N'dir. Yəni bunun önəmi yoxdur. Zaten heç özüm tapmışdım. Nə mənə nə kömək olacaq ki? Birinci yerdəki avtomobilin sahibini, bəli, birinci yerdəki avtomobilin sahibini desə, mən onda nəyə tapmış olaram? Göy rəngli avtomobilin yerini tapmış olaram. Necə tapmış olacam? Fikir verin, burada Adilin avtomobili ağ rəngdir. Deyirəm, axı, mən bunu nəyəsə səhv yazmışam. Adilin avtomobili ağ rənglidir. Fikir verin, yaşıl rənglisə göyü bura yaza bilmərəm. Ağ rənglisə bura yaza bilmərəm. Burada da göy yaza bilmərəm. Niyə? Çünki göy yazsam burada N markalı maşınla toqquşmuş olacaq. Deməli, göy rəngli avtomobil N ilə toqquşursa və bizə deməmiş ki, göy rəngli maşın N markalıdır. Deməli, göy də bura yazıla bilmədi. Gördünüz, birinci yerə, ikinci yerə rənglər validə yazılmadı. Üçüncü yerə N markalı toqquşdə yazılmadı. Biz bu göyü rahat-rahat bura yaza bilərik. Yəni, hələ bu şərtlərə baxmamışdan bunu eləyirik. Hansısa şərtə baxıb mən bunu eləmədim. Sadəcə qeyd eləməmişdi, indi gözümə dəydi ki, onu qeyd eləyək. Göy rəngli markalı nədir? M markalıdır. Bunu da yazıram bura, M markalı. İndi bizdə, əgər ikinci şərti versə ki, birinci yerdəki avtomobilin sahibi kimdir, onda göy rəngli avtomobilin kimə aid olduğunu dəqiqləşməsi aydın olmuş olar. Desə ki, Adil Cavid kim var idi? Davudundur, onda deyəcək ki, göy rəngli avtomobil Davuda məxsusdur. Desə ki, dördüncü yerdə, hə, birinci yerdəki avtomobil sahibini deyir. Birinci yerə, misal üçün, Davud yazsam, yəni bura Davud yazsam, dördə avtomatik kim qalacaq? Babək qalacaq, onda deyəcək ki, Babəkin maşındır. Yox, birinci yerə Babək versə, onda avtomatik dördüncü yerə kim qalacaq? Davud qalacaq, onda deyəcəm ki, Davudun maşınıdır. Yəni, bir sözlə, birinci yerdəki avtomobilin sahibini versə, mən rahat-rahat tapacam ki, göy rəngli avtomobil kimə məxsusdur. K markalı avtomobilin yerini, yəni üçüncü şərti K markalı tutaq ki, burada olsun. Yəni, tutaq ki, burada olsun. Nə kömək eləyəcək ki, bizə? Hansı istiqaməti verəcək ki, bizə? Heç bir istiqaməti verməyəcək. Yəni, əvvəldən, bir də deyim, qarışmasın, yəni cavabımız yalnız 2-dir, B variantıdır. Əvvəldən bu sxemi qurmaq lazımdır. Bu sxemdə mən variantları keçməmişdən nə yaddan çıxartmışdım? Göy rəngli avtomobili qeyd eləməyi. Bir də ki, Cavidin yerinə ağ yazmışdım. Şərt oxuyunda gördüm ki, Adilin avtomobili ağ rəngdədir. Adilin avtomobili ağ rəngdədir, qeyd elədim. Sonra öndə yaşıl vardı, yaşıl yazdım. Arxada N markaydı yazdım, N markalı. Və bundan sonra göy rəngli avtomobilin də N markalı olduğunu dediyinə görə, göyü bura yaza bilmədim, bura yaza bilmədim. Bura yazsam N markalı olmuş orada, səhv olurdu deyə avtomatik göyü yazdım. Bura N markalı da bura düşmüş olur. Ona görə bildim ki, birinci yerdəki maşının sahibini desə, mən avtomatik dördüncü yerdə tapıram və göy rəngli avtomobilin kimə məxsus olduğunu bilmiş oram. Cavabımız oldu B variantı. Bunu silək, davam eləyək. 61-ci sualda qan uyğunluğu müəyyən edin və sual əvəzində uyğun olan variantı seçin. 3-3 əksərənsi çaşdırır, yəni çətin tipli testlər kimi görsənir. Diqqətli olsaydınız, yəni arzıl yazsaydınız, tapmaq mümkün deyən o qədər çətin deyildi. Bunu vuraq 1, üstə gələk 2 kimi gedən, üstə gələk 2, üstə gələk 6. Burada hansısa bir qan uyğunluq varmı? Heç bir qan uyğunluq yoxdur. Amma mən bu 3-ü 2-yə vurub, buradan başlamayın, bax, 7-dən 13-ə necə keçirəm? 7-dən 13-ə 2-yə vurub 1 çıxmaqla, düzdür. Bəs 13-dən 23-ə necə keçirəm? 2-yə vurub 3 çıxmaqla. Hə, 2-yə vurub 1 çıxmaq, 2-yə vurub 3 çıxmağı görürəm, səndə burada yoxlayım da. Bunda 2-yə vurub 3 çıxsam, həqiqətən 3 eləyər. 2-yə vurub 1 çıxsam, 5 eləyər. 2-yə vurub 3 çıxsam, 7 eləyər. Bu tipli misallarda həmişə axır hissələrdən başlamağa çalışın. Axır hissələrdən başlayanda böyük rəqəmlərdə keçmək daha rahat olur. Bir var 3-dən 3-ə keçidi tapasız, bu çətin olur. Heç kimin ağına gəlməzsə 3-dən 3-ə 2-yə vurub 3 çıxmaqla keçərəm. Amma 7-dən 13-ə keçidi tapdıq, 13-dən 23-ə keçidi tapdıq və ondan sonra tətbiq eləyək, bəlkə düzgün gəlirmi? Bəli, gəldi. 2-yə vurur 3 çıxır, 2-yə vurur 1 çıxır, 2-yə vurur 3 çıxır bu formada. İndi mən də 2-yə vurub 1 çıxmalıyam. 46, bir də çıxanda 45 eləmiş olur. Cavabımız oldu B variantı. Qanun uyğunluğu müəyyən edin və sual əvəzində uyğun olan variantı seçin. Fikir verin, buradakı kənarları ağ olan kvadrat bir növbəti şəklə keçdikcə bir dənə qaranı yeyir, udur belə deyək.
Buradan bura keçəndə növbəti qaranı udur. Buradan bura keçəndə növbəti qaranı udur və ardıcılıqla gedir. Fikir verin. İlk növbə, ilk öncəki qurbanımız budur. Gözü dəydi buna, gəldi bunu yedi, yoxa çıxdı. Fikir verin. Həmin yerdə qaldı. Bütün olanlar olduğu kimi yerində qalır. Heç bir dəyişiklik baş vermir. Sadəcə xəttin boyunca, xətt boyunca, kənar xəttlər boyunca həmin o qara damaları uda-uda gedir. Yəy-yəy gedir. Buradan gəldi bunu yedi, yoxa çıxdı. İkinci şəkildən üçüncü şəkildə keçəndə fikir verin. Düz bunu gördü, gəldi bunu yedi. Gördünüz, o yoxa çıxdı. Buradan bura gedəndə həmin yanında biri var idi, onu yoxa çıxartdı. İndi buradan da bura keçəndə gəlib bunu yoxa çıxartmalıdır. Yəni burada dayanmalıdır. Variantda zaten abandan başqa hamısında orada dayanıbdır. Bir də digərlərinə isə heç bir şey olmamalıdır. Yəni burası boş və bu hissəsi də yeyilmiş. Yəni burası boş olan B bəndini görürəm ki, qalıbdır. C bəndində bu hissəni yeyibdir. Olmaz. D variantında bu hissəni saxlayıb olmaz. Cavab uzaq nə? Y variantı. 3 dənəsi yerində. 3 dənəsi yerində. Bura artıq yoxdur. Görsəkdən yoxdur. Və bu kənarları ağ olan kvadratımız da gəlib bu yerdə dayanmış olacaq. Cavabımız olur 62-də Y variantı. Yəqin ki, sadə məntiqli tapıbsınız. Gəldik 63-cü suala. 63-cü sualda da sadəcə ağ hissəni qara, qara hissəni ağ. Ağ hissəni qara, qara hissəni də ağ eləmişdi. Bizə də baxırıq, ən altda 3 bucaq var. Deməli, 3 bucağın hissələri qaradırsa, indi ağ olmalıdır. A bəndində qara veribdi, Y bəndində qara verdi. Bu iki variantları çıxıram. Daha sonra orta zolağı ağdır, B bəndində də ağ verib, C bəndində də ağ verib. Bu ikisini də buna görə çıxıram, cavab qarına D variantı. Buralar qaradırsa, burada ağ verib, bura ağdırsa, buranı qara verib. Bu künclər ağ idisə, indi qara formada verib. Üç bucaqları da ağ formasında verib. Hər şey qaydasındadır. Keçdik 64-cü suala. Rebuslar mövzusuna aiddir. Yenə fərqli fiqurlar görürsə, tərəflərdən istifadə eləməliyik. 3 və 128-ə qalxıbsa, deməli fiqurun tərəfinə fikir versəz, 5-dir. O 5-in, yəni yazıram, üzərinə içərisindəki ədədi yazıram və üzərinə yenə içərisindəki ədədi gəlmiş oram. 5-in kubu 125, üstünə 3 gəldim, 128. Yenə tərəfi sayıram 1, 2, 3, 4. Yazıram 4. Üstdə buradakını yazıram kvadratı. Və üstünə gəlirəm həmin o çərdəki 2-ni. Olur nə? 16 üstə gələk 2, 18. İndi baxıram 1, 2, 3 tərəflidir yazıram 3. 3-ün üstü 4. Üstə gələk 4. İndi 83 üstə gələk 4, 85. İndi 1, 2, 3, 4, 5, 6. 6-nın üstü 2. Üzərinə gəl 2. Bərabərdir 38. 64-də doldu C variantı. 65-ci sualda kubun təməl qaydalarının lap birincisidir. Yəni, qarşı üzlər qaydasına görə rahat-rahat çıxa bilərsiniz. Məncə, burada bir problem yaşamayıbsınız. Və qarşı üzlərə görə çıxır deyə burada üzlərin bir-birinə baxış nöqtəsindən fikir vermirlər. Yəni, çıxan cavabımızda görəcəksiniz onu. Məsəl üçün, birlə, yəni biri bu normal kub açılışına gətirmək üçün fırladıb belə yazaram. Bir fırlananda bu formada yazılar da düzdür. Bu formada, amma yəni ona fikir vermirlər. 1 ilə x qarşı üzdür, düzdür, eyni anda verilə bilməz. 1 ilə x qarşı üzdür, eyni anda verilə bilməz. Sonra qarşı üzlər hansılardır? Gəlin yazaq kənardan. 9 ilə 7, 8 ilə də t, 1 ilə də x. Bunlar nədir? Qarşı üzlərdir. Qarşı üzlərin qaydası nə idi? Qarşı üzlər yığılmış qubda eyni anda verilə bilməzdilər. 9 ilə 7 nə dedik? Qarşı üzdür, amma B bəndində vermişdi. Sonra 8 ilə T demişdik, düzdür, amma baxın, D bəndə 8 ilə T-ni verib olmaz. Cavabımız qalır nə? C variantı, T, X, 7. Yox, cavab variantımızda da heç nə olmayıbdır. Düzdür, hər şey qaydasındadır. Baxın, T-nin üstündə 7, 7-dən aşağı səsi T-yə baş səsinə baxır, həqiqətən elədir. T ilə X-nin bir-birinə münasibətinə baxsaz, həqiqətən də heç bir problem yoxdur. Cavabımız olur nə? C variantı. Geçək 66-cı suala. 34, 238 alıbdır, 33-dən 198 alıbdır. Yəni, ardıcıl getməyə çalışsam alınmır, ona görə sırf qarşı şəkildə baxıram, qarşı-qarşıya baxıram. 34-ü 238-ə almaq üçün nə eləmək lazımdır? 7-yə vurmaq lazımdır. 33-dən 198-ə almaq üçün 6-yə vurmaq lazımdır. Həqiqətən vursaz, görərsiniz. 13-dən 52 almaq üçün 4-ə vurmaq lazımdır. Bunu yazandan sonra deyirlər, bu 4, 6, 7 arasında mən hardan uyğunluq tapım? Yox da xı, belə arzılıq falan yoxdur ki, deyim ki, 4, 5, 6, burada da 7-yə vururum. Amma o qanun uyğunluğumuzu biz özümüz tapmalıyıq. Hardan bu 4-ü rəqəmləri cəmindən çıxardır. Bu 7-ni rəqəmləri cəmindən çıxardır. 6-nı rəqəmləri cəmindən çıxardır. Mən də 42-ni neçə vurum sualını
rahat-rahat tapmış oldum. 42-ni rəqəmləri cəminə vurmalıyam. Rəqəmləri cəmi isə 4-dən 2-nin cəmi 6 eləyir. 42-ni 6-ya vuranda 6-2 12 2 yazaq 1 yadda 252 eləmiş olur. Cavabımız olur 66-da B variantı. Bu da belə. 67-ci sualda. 67-ci sualda birinci şəkildən ikinci şəkilə alır. Hansı forma ilə alırsa biz də növbəsinə tətbiq eləməliyik. Fikir verin, bu yuxarı sol künstədir. Yazıram. Yuxarı sol künstə. Bəs bu hardadır? Aşağı sağ künstə. Biz şəkil münasibətlərində öyrənmişik bunu. Yəqin ki, bilirsiniz. Yuxarı avtomatik dəyişdi, aşağı oldu. Sol dəyişdi, sağ oldu. İstiqamətlərin tam əksinə dəyişməsi neçə dərəcə fırlanmaydı? 180 dərəcə fırlanmaydı. Deməli, burada 180 dərəcə geriyə fırlanma var. Geriyə fırlanma nəticəsində yuxarı aşağı solda sağ olmuş oldu. Siz bunu da yoxlaya bilərsiniz. Bu hardadır? Aşağı sağ tərəfdə. İndi burada hardadır? Yuxarı sol tərəfdə. Gördünüz, istiqamətlər tam əksinə dəyişmiş oldu. Tam əksinə dəyişmədə biz deyirik neçə dərəcə dəyişmədi? 180 dərəcə fırlanmadı daha doğrusu fırlanma. İndi biz də bu şəkilimizi 180 dərəcə fırlatmalıyıq. 180 dərəcə fırlatmaq üçün də rahat istəyirsinizsə 2 dəfə 90 dərəcə də fırlada bilərsiniz və yaxud da ki bayaq dediyimiz üsuldan. Bu hissə əgər sol tərəfdə aşağıdadırsa, indi sağ tərəf, daha doğrusu aşağıda sağ tərəfdədirsə, indi yuxarıda sol tərəfdə olmalıdır. Baxıram hardadır? Yuxarıda sol tərəfdə olan bu A variantı var. Yuxarıda sol tərəfdə. Yox, yuxarıda sağdır bura. Yuxarıda solda olan burada sağdır. Burada da sağdadır. Y və D variantları qalır. D və Y variantları qalır. Bu isə qara isə yuxarıda sağdadır. Baxın, yazıram. Yuxarıda sağda. Yuxarıda sağdasa indi aşağıda solda olmalıdır. Aşağıda solda olanda isə baxıram aşağıda soldadır, aşağıda soldadır. Hə, bu formada biraz beyninizi qarışdıra bilər. Ona görə fırlatmanı da eləyib rahat-rahat tapa bilərsiniz. 2 dəfə 90 dərəcə fırladarıq, onlar 180 dərəcə. Fiqurumuzu çəkdik. Deməli, 90 dərəcə bir dəfə geri fırlatsam, bu fiqurum, baxın, fırladanda da bir dənə nöqtə qoyun, nöqtənin fırlanması. Yəni, 90 dərəcə nə idi? Bir dəfə fırlanmaydı. O bir dəfə fırlanada gəlir, o nöqtə hara düşür? Bura düşmüş olur. O nöqtənin hissəsini neynisiz? Qara aldırsınız. Deməli, bəli, yuxarı hissəyə düşür. Bu hissəni neynirəm? Qara aldıram. Bir də 90 dərəcə fırlayanda bu necə olur? Fikir verin. Bax, bu hissə düz formada dayanmalıdır. Yəni, burada olmalıdır deyə bu hissəni neynirik? Bozadır. Elə bilin ki, bura bozdur. Bu hissəni başqa rəngə eləyək, qarışdırmayın. Hə, deməli, qara burada bu formada vəziyyətdə aldı. Qırmızı şey isə bozun vəziyyətini düz eləmədik. Əslində, bozu düz eləmişik, qaranı biz niyə düz fırlatmırıq ki? Aqlım gedir 90 dərəcə, 180 dərəcə birbaşa fırladıram. Deməli, 90 dərəcə fırladan da qara o hissəyə düşmüş olur. Bozu isə 90 dərəcə fırladan da necə gəlir düşmüş olur? Bu formada düşmüş olur. Belə. Deməli, qaranı fırlatdıq 90 dərəcə, yəni ümumiyyətlə fırladanda 90 dərəcə. Baxın, xətt bu formadadırsa, siz 90 dərəcə fırladanda xətt əksinə o gəlməlidir. Xətti bu formada çəkib yuxarısını qaraladıq. Eyni zamanda boza da tətbiq edəbiliriz. Xətt əgər bu formadadırsa, indi onun əksi formasına çəkilməlidir. Biz də belə çəkdik və rənglənmiş oldu. 90 dərəcə fırlanma nəticəsində bu formada oldu. Bir də 90 dərəcə fırlasaq, geriyə fırlayırıq. Ha, bunu geriyə fırlayırıq. Bir dəfə də 90 dərəcə fırlasaq, cavabımızı tapmış olacaq. Bir dəfə 90 dərəcə fırlayanda indi boz hissə fikir verin, bax burdadır. 90 dərəcə fırlananda indi xətt bu formadadırsa, əyri formada belə olacaq və bu hissə rənglənmiş olacaq. Deməli, boz hissə bu formada düşmüş oldu. Qara hissə isə gələrək aşağı yaxın. Bax, bu nöqtə 90 dərəcə geri fırlayanda gəlib bura düşür. Onu da çəkmək üçün xəttin bu formada indi bu formada olacaq və bu hissə rənglənmiş olacaq. Fiqurların bir-birinə münasibətinə də baxın. Yəni, bu hissəyə baxmış olur. Bu boz nöqtə. Burada da baxın, bu hissəyə baxmış olur. Yenə də burada da bu hissəyə baxmış olur. Münasibət də heç vaxt dəyişmədi. Deməli, 2 dəfə 90 dərəcə fırlatmaq ilə bir dəfə 180 dərəcə fırlatmaq deməkdir. Ona görə cavabımıza baxıram. İndi Y və D qalmış, düzdür. Hansıdır? Variantlarda Y deyil, çünki Y də bu formada vermişdi. Cavab olacaq D variantı. Həqiqdən boz bu formadadır. Qara da bu formadadır. 67-ci sual 180 dərəcə geri fırlanmaydı.
68-ci suala gəldik. Qanun uyğunluğu müəyyən edin. Qeyri-aşkar aparatlar mövzusundandır. 26-37. Rəqəmləri cəminə baxsaq birincidən alır, amma ikinciyə baxıram ki, 1-7, 4-1-in cəmi 40 eləməz. Onu da toplayaram. 26 ilə 37-nin cəmi neçə eləyir? 63 eləyir. 63-dən 18-ni necə alıram? Artıq görsəndə 6 dəfə 3 bərabər 18. 17-dən 41-in cəmi 58, 5 dəfə 8-in 40 eləyir. Nəhayət 62 ilə də 16-nın cəmi eləyir 78, 7 dəfə 8-in isə cavab olur C variantı 56. Keçdik 69-cu suala. Deyir, şüşə qablar satılan mağazanın vitrinində mavi, qırmızı, sarı, yaşıl. Nəsə 9 dənə qab düzülübdür. Bizə yenə qeyd lazım olacaq. Qeydimizi yaradaq. Qeyd kitabçamızı düzülmüşdür 9 qab. Yazıram 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9. 9 dənə qab düzüldü. Ancaq bir qırmızı, bir sarı rəngdə qab var. Bir qırmızı var, bir dənə də sarı var. Bunu qeyd elədik. Eyni rəngli qablar yanaşı düzülmüb. Yəni, sarı ilə sarı, yaşıl ilə yaşıl, ağ ilə ağ yanaşı düşmə ehtimalı yoxdur. Mavi rəngli qabların sayı digərlərindən daha çoxdur. Aha, mavilər daha çoxdur. 1, 5, 8-ci qabların rəngi eynidir. Yaşıl qablardan sonra mavi rəngli qablar düzülür. Baxın, bu 1, 5, 8-ci qabların rəngi eynidir deməklə bizə bir işarə vermiş oldu. Biz əgər 1, 5, 8-i mavi götürməsək, mavi götürməsək, çünki bizə deyir daxı, mavi rənglərin sayı çoxdur. 1, 5, 8-i mavi düşünməyək. Başqa bir rəng düşünək görə alınır mı? 1, 5, 8-i tutaq ki, yaşıl düşünürəm. Yaşıl, yoxsa yaşılı demişdi bir dənə də, yox deməmişdi. Hə, yaşıl, bir dənə də yaşıl. Düşündüm bunu. Əgər belə bir şərtin var idisə ki, mavi rəngli qabların sayı digərlərindən daha çoxdur, onda mavinin sayı neçə olmalı? 4-dən olmalı, düzdür. Onda mavini bura düzərəm, bura yazaram və yaxud da ki, bura yazaram, bir dənəsində olsun, bura yazaram. Yerləşdirmək istədiyim yer bura olar. Mənim neçə dənə yerim qaldı? 1, 2 dənə yerim qaldı. Burada neçə rəng var idi? 1, 2, 3, 4, 5 dənə rəngim var idi. 5 rəng var. Onun ikisini istifadə eləmişəm və 3 dənə yer boş qalıbdır. Qırmızı ilə sarını tutaq ki, yazdım bura. Qırmızı, burada sarı yazdım. Yaxşı, bəs sual verirəm. Ağ rəngi hara yazacağım? Ağ rəngi yazmağa yerimiz qaldı mı? Xeyr. Bax, buna görə mən bilirəm ki, 1, 5, 8-ci yerlərdə mavi rənglidir. Yəni, ən çox deməklə bizə işarəni vermiş oldu. Yəni, bunu niyə yazdım? Çünki dərsi mən bəlkə 1, 5, 8 mavi deyil, başqadır, mavi 4 dənədir. Mən də mavinin 4 dənə ehtimalını yazdım və gördük ki, tamamilə yanlış bir istiqamət olmuş olur. İndi, mən bildim ki, 1-ci yerdə mavidir, 5-ci yerdə mavidir, 8-ci yerdə mavidir. Sonra deyirdi ki, yaşıl qablardan sonra mavi rəngli qablar düzülüb. Bunu qarışdırmayın, ha. Demir ki, mavidən sonra yaşıl düzülübdür. Gətirib, bura bəzən 2-yə də yaşıl yazırlar, bura da yaşıl yazırlar, bura da yaşıl yazırlar. Onda ikisi də 3-3 olur zaten. Mavinin çox olma ehtimalını batırırıq, itiririk burada. Həm də ki, şərtimiz bu formada demir axı. Şərtim deyir ki, yaşıl qablardan sonra mavi rəngli. Bəzən tələbə edir, müəllim, burada da yaşıl var onda. Bu əvvəldə yoxdur axı, bir yoxdur. Birinci də varsa, deməli, əvvəldən başlamıb da bu. Ona görə konkret şəkildə yaşıl qablardan sonra mavi rəngli qablar düzülüb deyirsə, yaşılı bura yazırsınız. Bitti. Yaşıldan sonra mavi. Yaşıldan sonra mavi. Hər şey indi qaydasında da bir problemimiz yoxdur. Sonra eyni rəngli qablar yanaşı düzülmüb dedim, mavi rənglə sayı çoxdur, bunu da qeyd elədik. Hə, yazıb ki, mətnə əsasən, üçüncü yerdə qırmızı rənglə qab qoyularsa, bura yazıram nə? Qırmızı. Mənim 5 rəngim var idi. O 5 rəngdən qırmızı zaten bir dənə idi, düzdür, artıq qırmızı yoxdur. Maviləri yerləşdirmişəm, mavi yoxdur. Yaşılları yerləşdirmişəm, yaşıllar yoxdur. Bunu qeyd eləyəndən sonra 2 dənə rəngimiz qalıb, sarı və ağ rəng. Bizə bilirsiniz nəyə soruşur? Deyir ki, mətnə əsasən bütün qabları neçə müxtəlif üsula düzmək olar. Mən onu fərqli rənglə qeyd edəcəm. Tutaq ki, ikinci yerə ağ rəngli, yəni ağ ilə sarının sayından isə bilirik ki, bircə dənə sarı var. Bircə dənə sarı var. Onu nəzərə almaq lazımdır. Yəni, yoxsa ehtimalım, bir dənə sarı olmasa çox ehtimalım çıxardı. Amma, misal üçün, 6-ya sarı yazıram, burada ağ yazıram. Bir bu ehtimalım ola bilər. Və yaxud da ki, bura ağ yazsam, bura ağ yazsam, bura sarı yaza bilərəm. Və yaxud da ki, bura sarı yazsam, bura ağ yazaram, bura da ağ yazaram. Başqa hansı formada düzəldə bilərəm ki, rənglərim 2 dənə rəng olduğuna görə və birindən bir dənə olduğuna görə yalnız bu formalar düzülmüş ola bilər.
S-i bir ikinci yerə yaza bilərəm, 6-cı yerə yaza bilərəm, bir də 9-cu yerə yaza bilərəm. Mən də bir dəfə 2-ci yerə yazdım, bir dəfə 9-cu yerə yazdım, bir dəfə də 2-ci yerə yazmış oldum və gördüm ki, yalnız və yalnız neçə müxtəlif üsulla düzmək olar? 3 müxtəlif üsulla düzmək olar. Digərləri konkret yapışıb yerində qalıb, onları dəyişə bilmirəm. Dəyişə bilmirəm deyə sadəcə bu 3 üsulla yazmaq olar. Ağ rəng, sarı rəng, ağ rəng, 2 dənə ağ, 1 dənə sarı və yaxud da ki, sarı ağ, ağ formasında. 3 dənə cavabımız olur, ona görə 69-da C variantı. Gəldik 70-ci suala. Analogiya mövzusundan da hörümçək həşərat. Hörümçək həşəratın növlərindən biridir. Meyvə zoğalın növlərindən biridir. Yox, zoğal meyvənin növlərindən olsaydı olardı. Yenə də yerlərin önəmi görsəndi. Qənd ədviyyat deyil, ərzağın növlərindən biri olardı. Mürəbbə heyvanın növlərindən biridir. Yox, kaktus tikanın növlərindən biridir. Yox, kaktusun tikanı var. Yəni, bunu bilirəm, var zaten. Amma biz nəyə tapırıq? Buradakı olan əlaqəni tapmalıyıq. Bəbəndə çıxır, küknar ağacların növlərindən biridir. Hörümçək həşəratın növlərindən biridir. Hər şey qaydasında da cavab olur D variantı. Sonra qartal, qanad, avtomobillə. Qartal qanadınla hərəkət eləyir, avtomobil isə təkərləri ilə hərəkət eləmiş olur. Cavabımız olur 71-də C variantı. Burada oxşar variantlar var. Sürət məncə çaşdırmaz sizi, hərəkət də çaşdırmaz. Benzinlə mühərrik var. Yəni burada avtomobili hərəkət edən mühərrikdir, benzindir, təkərdir, ayrı-ayrı komponentlərdir. Qartalda sırf qanadların funksiyası avtomobildə təkərləri funksiyasından eynidir. Yəni təkərləri hərəkətə gəlir ki, maşın hərəkət fırlanır ki, maşın eynir, hərəkətə gəlmiş olur. Qartalda elə qanadları vasitəsilə özünü hərəkətə gətirmiş olur. 72-ci suala baxırıq. Qatlanmış rəngli kağızda kəsitlər edilib, fikrən kağızı açsın. Bu tipli testləri bilirsiniz də, mən necə işləyirəm, variantların simetriyasına baxıram. Misal üçün A variantına baxıram ki, burada belə bir simetriyanı çəksəm, üç bucağın bu tərəfi var, bu tərəfi yoxdur. Yəni bir ona görə səhvdir. Bir də ki, ümumiyyətlə heç o hissədə üç bucağın olmağına gərək yoxdur. Yenidirəm, bax bunu belə açsaz, bura sadəcə bir dənə dairə düşəcək. Bu üç bucaq hardan gəldi düşdü ora? Yəni A bəndini rahat-rahat silə bilərsə, elə Y bəndini rahat-rahat silə bilərsə. Çünki o hissədə üç bucağa ehtiyac yoxdur. Qalır nə? B, C və D variantları. Bu variantları isə yenə də ortadan xətt çəkməklə aid edə bilərik. B bəndinə, C bəndinə fikir verin. C bəndində bu yuxarı qalxanda, yəni bu hissədə, sırf bu hissəni deyirəm. Baxın, bu üç bucaq yuxarı qalxanda bir dənə belə bu formada üç bucaq almış olur. Bir dəfə də açılanda, daha doğrusu belə, bir dəfə də açılanda kvadrat formalı bir fiqur əmələ gəlməli olur. Amma fikir verin, C bəndində o hissədə kvadrat yoxdur. Digər dörd variantı zaten səhv çıxartmasaydı, belə fikir verin, kvadrat var, kvadrat var, kvadrat var, kvadrat var. Bu formada da var idi. Yəni, C variantında da o hissə səhvdir, cavab qalır B ilə D. B ilə D-yə çox diqqətli olmaq lazımdır. Niyə belə yaxınlaşdırdım? Əsas məsələ, yəni bunu da yuxarı çevirəndə belə bir üçbucaq alınır. Bunu yuxarı çevirəndə cavab bura düşür. Bunu ortadan belə açanda isə iki dənə dairə düzdür, iki dənə dairə gəlir bu formada düşmüş olur. Üç bucaqların məsələsi. Üç bucaqlardan B ilə D konkret bir-birinə çox-çox bənziyir. Fərq nədir? Fərq buradakı üç bucaqdır, bir də buradakı üç bucaqdır. Qalan hər şey düzdür, baxın fikir verin. Hamısı eyni formadadır. Eyni formadadır. İndi məsələ odur ki, B variantındakı düzdür, yoxsa D variantındakı düzdür. Fikir verin, bu hissəni ayırt edirəm. Həmin variantlarda baxıb, bu hissəni ayırıram, bir də bu hissəni ayırıram. Düşünün, bizim birinci şəkildən işimiz varmı? Zaten birinci fırlananda gəlir bu formada düşmüş olur yerinə. Yəni, birinci fırlananda gəlir düşmüş olur bu yerinə. Əsas məsələ nədir? Aşağıdakı üç bucağın fırlanması. Aşağıdakı üç bucağın fırlanmasına fikir verin. Bir bu, yəni bir də budur, aşağıdakı üç bucaq. Aşağıdakı üç bucaq fırlananda, aşağıdakı üç bucaq fırlananda fikir verin. Bunu necə rahat tapa bilərsiniz? Bu düz xətt hissəsi hara baxır? Bu hissəyə baxmış olur, düzdür. Bu hissəyə baxırsa, yəni bu tərəfdə yuxarı qatlananda, bu tərəf qatlananda tam gəlir, bax bura, bunun üstünə düşmüş olur. Bunun üstünə düşmüş olursa, deməli bu düz xətt yenə bununla bərabər qalxır. Bu düz xətt bununla bərabər qalxır, gəlir hara? Bu hissəyə. Amma B bəndinə fikir verin, bu hissə yuxarı qatlananda yenə də həmin dəqiqə yuxarı gedib bu hissəyə qatlanmış olur və üç bucaqla bərabər kürək hissəsi ora baxmalıdır. Amma
Nə yazıq ki, baxmır. Mən ona görə B variantını silirəm, rahat-rahat tapıram. Yəni, bəzən beyin qarışır bu tip suallarda. Görəsən, bunu çevirəndə hansı hissə gəlib düşür bu tərəfə, bu formada olur, yoxsa B bəndindəki kimi olur. Onu tapmaq üçün də özündə bir istiqamət götürməlisiniz. O istiqamət də, baxın budur, dediyim kimi, bax bu kürək hissəsi bu xəttə baxır. Bax, beləcə birləşdirin. Bu xəttə qalxanda yuxarıya, təbii ki, normal olaraq bu xəttin üstünə oturacaq da. Bu xətt doğru üstünə oturacaqsa, deməli bu oturacaq hissəsi, kürək hissəsi yenə baxmalıdır. Kürək hissəsi baxan isə D variantındadır. B bəndə o kürək hissəsi yoxdur. Hipotenuz hissəsi var. Ona görə cavabımız orada nə? D variantı. 73-cü sualda 8-lə 3-dən 55 alıb. Kənara özünüz üçün yaza bilər. 8-lə 3-dən 55 alıb. Və ya da ki, 7-lə yox. 9-la 4-dən 65 al. 9-la 4-dən 65 al. Bu necə alar? 8-in kvadratı 64, 3-ün kvadratı 9. 64-dən 9 çıxanda 55. 9-un kvadratı 81, 4-ün kvadratı 16. 81-dən 16 çıxsam neçə elər 65. Deməli, kvadratları fərqidir. Buradan baxıram ki, A nəyə bərabərdir? 6-nın kvadratı çıxaq 4-ün kvadratına. 6 çıxaq 4-ün kvadratı bərabər edir. 36 çıxaq 16, 20. A bərabər oldu 20-yə. B nəyə bərabərdir? 8-in kvadratı və 5-in kvadratı. Yəni bunların fərqinə. 8-in kvadratından 5-in kvadratını çıxanda 64-dən 25, o da bərabər neçə? 39, 50, 64. Bəli, B də oldu 39 və nəhayət C neçə olur? 9-un kvadratı çıxılsın 6-ın kvadratı. 9-un kvadratı çıxı 6-ın kvadratı bərabər edir 81, çıxılsın 36, o da bərabərdir 5, 45. Bu da oldu 45. 20, 39, 45 cavab oldu nə? 73-də Y variantı. Rahat idi. Yəni cədvəllərdə də həmişə orada yazılanı kənara çıxardın. Ya cəmləri göstərəcək, ya da ki, qeyri-aşkar operator kimi alınmış olacaq. 73-də də Y oldusa keçdik 74-də. İftira, böhtan ikisi də yaxın mənalı sözdür. Bədxərc, xəsis. Bədxərclə xəsis ayrı-ayrı anlamlıdır. Bədxərc pulunu hara gəldi xərcləyəndir. Xəsis isə ümumiyyətlə pulunu xərcləməyən insandır. Heç yerə xərcləmir. Yaddaş, fikir, sual-cavab yox, layihə fərman yox, gizli xəlvət. Gizli ilə xəlvət bir-birinə nə idi? Sinonimidir. Yaddaşla fikir bir-birinin sinonimi deyil. Başqa-başqa anlayışlardır bunlar. Bizə eyni yaxın mənalı anlayışlar lazım idi ki, o da gizli ilə xəlvət. Xəlvət sözünü bəlkə bəzilərcə işləmişdiniz, indi eşitmiş oldunuz. Və nəhayət 75-ci son sual. Oksigen qazdı, bəs nə çox bucaqlıdır? Prizma, hənəsə paraleloqram. Zavuz olacaq, nə? Paraleloqram. Üç bucaqlı. 3 təpə nöqtəsi olan 3 bucaqlı, 4 təpə nöqtəsi olan 4 bucaqlı adlanır. Yəni bunların hamısı da çox bucaqlılardır. Çox bucaqlar 3-dən başlayır, ta gedir neçə qədər varsa. Burada da oldu cavabımızca, yəni kubdur, prizmadır. Bunlar fəza fiqurlardır, həndəsə aidiyyəti yoxdur, hündürlük də heç bir mənası yoxdur. Yəni oksigen qazdısa, paraleloqram da nədir? Çox bucaqlıdır. Bax belə, 25 sualında izahının sonuna gəlmiş olduq. İkinci hissəsində də yaxşı suallar var. Onların da izahına yaxşı-yaxşı baxırsınız. Özünüzə yaxşı baxın. Son günləri çox az müddət qalıbdır. Yaxşı dəyərləndirin. Həmişə dediyim kimi zəif mövzuların üzərinə düşün. İmtahanı hansı mövzulardan daha çox düşür onları daha yaxşı təkrarlayın və inşallah hər şey ürəyiniz istədiyi kimi olar. Çəkdiyiniz əziyyət heç vaxt yerdə qalmaz. Özünüzə yaxşı baxın, növbəti sınaq qızaqlarında, növbəti videolarda görüşənə dək. Sağ olun, hələlik.